quldurluq eləmişik qrupbaba şəklində 5 nəfər olmuşuq. 4 oğlan, 1 mən. İnqilabda oğlanı götürdülər, basdılar maşı. Yəni çox pis vurdular da, aftyorka falan, soyuq silahla. Orada bəs eləmədi, götürüb gətirdilər Xırdalını, ara məhəllələrdə də onları vurdular. Bu qədər. Və üzərlərindən də iki telefon, iPhone, Nokia, bir də 105 man pul götürüblər. Biz iki nəfər düşdük aşağıda gözlədik. Əlimizdə aftyorka var idi. Bu qız uşağı pəncərədən çağırdı, gəldi maşına yaxınlaşdı. O, Ramil dostumuz dedi, oturun maşına. Bunlar oturdular maşına, hamımız oturduq maşına. Bir az sporlaşma oldu. Mən maşına minənə qədər aftyorka mənim əlimdə idi. Bir iki dənə mən udar yetirmişəm. Mən maşını sürmüşəm. Gəldim, sonra onun səhərsi günü uşaqların telefonunu götürmüşdülər. İki dənə telefon. O telefonları apardılar, satdılar. 200 manat, 200 manat dəyərində. İnşaatçılarda satıblar. Oradan da Gəncəyə çıxıb gedmişik. Suat başladı bunu vurmağa aftyorka ilə. Ondan sonra isə mən aldım əlindən, özüm bir dəfə vurdum ona. Ondan sonra gəldi Xırdalan. Onların üzərində 2 dənə telefon var idi. Bir də üstlərində bir nə qədərsə məbləğ pul var idi. Onları götürdük.